Dədə balası Aşıq Ələsgər deyir ki, çərşənbə günündə bulaq başında gözüm bir ala göz xanıma düşdü. Qaşını oynatdı gözündən güldü, güləndə qadası canıma düşdü. Salam eləkim, aqsaqqal, xoş gördük. Xoş gəlmişik sizin kəndinizə. Dədə balası Lənkəranın ən məşhur bulaqlarından birindəyik. Məşhur Narbağı bulağı. Düzdür, bu bölgədə su problemi qətiyyən yoxdur, sağ olsun. Həm dövlətimiz bunun üçün şərait yaradıb, həm də yaradanımız şərait yaradıb ki, Lənkəranda elə iki lapatka vurursan su çıxır. Amma buna baxmayaraq, böyrəklərinin qədrin bilən insanlar Lənkəranın həmən bu məşhur Narbağından gəlirlər, su götürürlər. Bu bulağın yanında sizə bir dənə hazır çörək təqdim edirəm. Gəl, gəl, dədə balası, gəl. Bir dənə sizə belə hazır çörək təqdim edirəm. Həm mağazadır, gördüyünüz kimi, həm mağazadır, həm də evdir. Ümumi sahəsi isə 30 sotdan ibarət olan bu evi sizə təqdim edirəm, təcili şəkildə satılır. Qiyməti axırda sizə elan edəcəyəm. Evin ümumi sahəsi 230 kvadrat metrdən yuxarıdır. Dükanın da ümumi sahəsi 50 kvadrat metrdən ibarətdir. Gəlin, gedər bir həyata baxaq. Gəl, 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 dədə balası, gəl, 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 bir dənə gəl bura baxaraq, gəl, bir... ah, salam, qaqa, qaqa, necəsən? Bir dənə bu cənnətə bax, vay, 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 onu elə buranın cəmatı 120-130 il yaşayır da, dədə balası. Elə belə deyir, bu havanı alasan, bu havanı udasan, yerdən artizan quyusu çıxır, heç. Artizan quyusu var, bu heç, bunu qoyduyu bir kənara, bulaq evin böyründə, əlavə bir dənə də quyu var, qaz var. İşıq var, bu boy bir dənə ev, bir dənə də bu boyda ev işi. Mənzərəni də görürsən də birbaşa dağlara baxır. İndi bu evi qoyduyu bir kənara da təbii ki, indi bunun içini də sizə göstərəcəyəm. Deməli, 5 otaqdan ibarətdir. 5 otaq və mətbəxtdən ibarətdir bu ev. 230 kvadratdan yuxarıdır, sizə bildirmişəm. Dədə balası, bir şey də nəzərbə çatdırım ki, bu ev gördüyüm bütün əşyaları ilə bir yerdə satılır. Kondisionerlər, televizorlar, paltar yuyan maşınlar, hər bir şey var bu evdə. Bir dənə mənzərəyə bax. Vay, vay, vay. Hazırsan, getdik baxmağa. Şey bulaqlarına, gözəl dilən karanın hər qarşı, masallının düşəy bulaqlarına, xan bulan mənzərəsi, xəzərin həzin səsi, oxşasın könlünüzü, cavadın bu nəğməsi. Bura kim gəlsə qonaq vali olur dədə balası, sən də gəl gör necə yerdir bu canıb dədə balası. Bura kim gəlsə qonaq vali olur dədə balası, sən də gəl gör necə yerdir bu canıb dədə balası. Bura kim gəlsə qonaq vali olur dədə balası, sən də gəl gör necə yerdir bu canıb dədə balası. Kim gəlsə qonaq valih olur dədə balası, sən də gəl gör necə yerdir bu canıb dədə balası. Yeddi qardaş sayılan yeddi məkan, hər biri qoyub gözəlliklə nişan. Bu canıb tarixidir ölkəmizin, yaşasın yurdum Azərbaycan hər an. Bu canıb tarixidir ölkəmizin, yaşasın yurdum Azərbaycan hər an. Yaradıbdır yaradan, tanıyırlar səni xan, səninlə qurur duyur bütün Azərbaycan. Bura kim gəlsə qonaq valih olur dədə. Amma burada əsas məsələ nədir? Evin qarşısında da bir 20 sotdan artıq və bu ərazi gördüyünüz hasara alınmış ərazi 6 sotdur və bundan əlavə 22 sotda evin qabağında torpaq var ki, siz burada istəsəz A-frame tikə bilərsiniz, yəni hər cürə şərait qura bilərsiniz, həm biznes məqsədi ilə istifadə edə bilərsiniz, hər cürə burada yəni Yəni, qabağa düşürsən də, qardaş, burada itki söhbəti yoxdur. Həm mağazasından istifadə edəcəksən, düz trasın üzərindədir. Narbağında ən məşhur yerdir bura. Həm avtobus dayanacağının yanıdır, həm də trasdır da, qardaş, ürəyin necə istəyir. Belə də burada sən hərəkət edib pul qazana bilərsən. Qiymət 150 min manat deyilir.
qiymət hələ ki 150 min manat deyilir, amma yenə də deyirəm, real alıcı olsun, yaxın gəlsin, oturarıq, söhbət eləyərik. Telefon nömrəmizi səsləndirirəm sizin üçün. 050-321-4502. Əlaqə saxla, sənin olsun, dədə balası.